Eks bacanaqlar başladı. Ben sana demiştim ki onlar axırı əvvəl boşanmalıdırlar. Tülkü göz. Mənim səsimi işitib məni görüb özünü yalandan yuxuluğa vurur. Qismət! Cəncəram, qismət müəlliyəm, bu naşın balkonu da otura abası güdüm, ona görə yatmıyor. Yatmıyor, ben bir buğa gülərməyəm. Hacı! Bura gəl, ha, hara gedirsən, bura gəl qismət, işim var səndən, bura gəl. Gəl bura. Alimentin pulunu almağa gəlmişəm. Mail deyir ki, nənə ad günündə sələ sumka almaq istəyirəm. Tez elə pulu ver. Ay, Ceyran xala, Abbas bir tərəfdən, sən bir tərəfdən bezdirmisiniz ey mənə. Onsuz da başım işləmir. Ay, qismət, başın işləmir. Baş işləyənlərdə məsləhət al, bə. Bax, bu Nataşanı ver birinə ərə. Çıxsın, getir, sən də canın qutarsın, onu da canın qutarsın. Demək asaddır, kim ərə verir? Məhəbbətə. Özü demiş, bir adamın ki adında iki dənə B hərif ola, ver geçsin də, bütün günü Facebookda avara-vara fırlamış. Vay o günə Instagrama keçə, əldən çıxacaq məhəbbət. Ha? Ha? Zeynəl, sən bu işi düz qoşa bilərsən. Niyə qoşmuram? Bax, söz verirəm, sən bu işi düz qoş, mən sənə alimenti çıqat verirəm. Özü hər ay. Bax, bugün bu məsələni çürürəm. Başına dönüm. Sonra dersen ki, anam gene de sözbazlık eləyir. Kolumda saatin var kadına. Ha, 11. Bak gör saat neçədir. 11 dayan, 11. Bak görsen. Bak saat 11'di. Senin madmazelin hele yerinden kımıldanmır. Yerinden kımıldanıp demir ki, görün benim çörek ağacım, benim erim işe az mı gitti? Tox mu getdi? İndi belə olmuyor, ben başına dönüm. Yox, aynen. Bir söz demirəm, iyi. Ya, niye söz bas deyirəm ki? Mən özüm bilmirəm mi? Hə, də. Sözündə yerdən göyə qədər haqq var, doğru deyirsən. Qudurub, iyi bu, qudurub. Hay. Qudurub. Nə deyirsən? Mətiş! Ay, Mətiş! Ömrüm! Ay, ömür payım! Aşkım! Bir tane şeytan der, kalkıyor koronu satın. Sürüye sürüye plakanlardan getirdim lan. Ne diyorsun, ne diyorsun biraz bekten değil. Değilen bir tane şeytan der ki kalkıyor harika. Ne diyorsun şeytan, ne deyin işitmirem axı. Sabahınız xeyir. Gəldim ki, səhərinizi xeyirli xəbərlə açasınız. Sağ ol. Amma sizə ant verirəm, mənim adım olmasın. Nə olur? Məhəbbətlə Nataşa evlənir. Hə?
Demek, xına yatsın ceyran aparır. Tam adalığında qismət. Ne deyir ayı? Ayı, bilmirsən ne deyir? Deyir yani bu işi düzüb qoşan qismətdən ceyrandır. Yani. Az gəl onu görüb. Gəl onu Salam Zeyrə xala, necəsən? Yaxşı. Xoş gəlmisən. Çox sağ olun. Yaxın gəl, yaxın gəl, orada durdun, qapınıza durma, çaydan çörəkdən. Yox, heç nə istəmirəm. Facebookda sənin statusunu oxudum ki, yazmışsan ki, subaylığın başını atıram, kimin başına düşsə bu nömrəyə zəng eləsin. Mən də daha zəng eləmədim, özüm gəldim. Ay Ceyrə xala. Anam yaşındasın. Ay Ceyrə xala, anam yaşındasın, mən o... Daha görə yazmamışım yox, ay Ceyran xala, ay bey. Başına daş düşməsin, mənim quşumun qonan vaxtıdır. Qulaq az, qismətin restoranda Nataş işləri ofisiant, Nata. Rus qızı? Onun səndən xoşu gəlir, amma deməyə utanır. Məndən xahiş elədi ki, sənə çatdırım. Bax, o Natanın quşu qonub sənə. Neyini düşüm qabağa? Ehtiyac yoxdur. Ceyran xala, sən bilirsən ki, məhbətin hər yerə əli çatır, məhbətin hər yerdə sözü gedir, çünki məhbət elə bir oğlandı ki... Yaxşı da məhbət, yaxşı, bilirik. Əlin çatırsa, onda o qırmızı almanı vaxtında dər ki, qal sar almasın. Mənim gözümüzdə sən get Ceyran xala, bu dəqiqə mən aramı düzəltmək üçün Nataşa ilə Abbasa zəng eləyərəm. Ceyranı mən görüm, ona qırmızı kitaba düşmüş sözlərdən deyəcəm, qıf-qırmızı qızaracaq. Hələ bir qismətə bax, qismətə bax! Çəkinəcəyim olmasaydı, ona qırmızı işığı yanına kimi sürüyərdim. Heyf ki, çəkinirəm. Kimdən qorxursun, ay? Hökumətdən? Yox, ay ana. Arvadınla? Buna bax, qız töyox kimi evdə niyə oturmuşsan, bala? Az ged o məhəbbətin qılığına gir, ana. Anam düz deyir, ana. Nə evdə oturmuşsan? Ha, bir ged məhəbbətin yanına, hər şey deyə bilmirdim. Qardaş idim, indi deyirəm, ged məhəbbətin yanına işini işin. Yanıram, barışır. Yanıram, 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 tökülürəm. Niyə durmuşsun, nə olacaq? Qardaşsan da, ana. Onca maat cibindən çıxart, başına ver. Qoy gesin bu saçın başına, bura salsın da, ana, salonda. 10 manat buna iş denemeyecek. Sevda, ala bu 50 manatı, götür bunu. Gelsin salonda, deyirsən sənə bir normal əl gəzdirsinlər. Belə Angelina Jolie, bax, belə bir səviyyədə. Nağaraq biz başımızı bəziyə məhbətin yanına gidiyoruz. Ya dur, get, dana başa yürü qaldı. Ya dur, dana, otur. Çırp bu ya. Gəbəri bundan bir ət çırp. Ömrüm. Əladır. Ay ömrüm. Gəbəri. Əladır. Salam, ay mənim Brad Pittim. Hə, Abbas, mən birazdan gələcəm, səndən bir bağda işim var. Hə, yaxşı, qardaş, yaxşı, oldu. Hə, xeyr işdir, xeyr işdir. Davay, qardaş, oldu, oldu. Sevda, qadası, bağışda, biz buraları bağlayırıq. Oldu, oldu, yaxşı, yol, yaxşı. Ay məhəbbətim, eşitmişəm Nataşa ilə evlənirsən. Ay, dünya, bu küləklər şəhərdə də məhəbbət didvijən yeriyəmir. Belə xoşbəxt olasız, bir yastıqda qocalasız. Amma mən səndən incimişəm. Ayda, nə pis oldum ha. Hə, incimişəm. İnan, çox pis oldum. Kədərləndim, üzüldüm niyə? Sən bilirsən ki, mən özgəsi deyiləm. Mən sənin öz halal həyat yoldaşınam. Hamıya deyirsən Nataşa ilə evlənməyini. Bəs mən niyə sən evlənməyini başqasından eşitməliyəm? Ha, bağışda, bağışda. Bağışda, üzr istəyirəm, bağışda. Oldu, bağışlayaraq oldu. Bağışlayaraq oldu. Davay da, çıx da. Ay məhəbbətim. Mən sənlə bir şərtlə barışaram ki, bax, bir şərtlə barışaram, ha. Sənin toyunda yengən özüm olacam.
Çox, barışdıq, barışdıq. Məhəbbət sənə güzgü ilə lampanı alacaq, verəcək, yecəni eləyərsən. Oldu, oldu da, oldu da, oldu da, oldu da! Xoş getdin! Eks bacanaqlar reklamlardan sonra davam edir. Atam! Ama bu damar var ha. Ay sana! İnanasın o damarı ne? Mətiş tutabilir, ne anam tutabilir. Bir tane sen... Sen tanıyanla masaj tercihmiş ama. Öyle, öyle. Oba, oba, oba. Alo? Ha, kısmet. Ha, mələmirəm. Ne mələdirsən, ben dayandırdı. Ha, kapının ağzındasın. Ha, gir içeri, gir içeri. Hansı var? Qismət gəlir, mənim onunla təhbətək söhbətim var. Otaqdan çıx. Tərk elə buranı. Taliman. Aha. Niyə bayra çıxın ki? Mən benim özgəsiz adam, Taliman. Hansı var, sən mənim anamsan, atamsan, həyat yoldaşımsan, kimsan? Nə ərk edirsən, hə? Müdürün qəbə, deyirəm, çıx çöra, çıx çöra. Gir çəri masaj elə, gir çəri masaj elə. Çıx ay kişi. O damar, mətlə. Ay, canım. Rəşdən, məsəzim, ay. Qismət, sənin qırmızı ışığın yanıb. Deməli, mənə bir nəvər bir məlumat çatdırdı. Prosta ant verirdi ki, mən onun adını çəkməyim. Nərgiz. Mənə dedi ki, bəs sən məhəbbətlə Nataşanı evləndirmək istəyirsən. Ha. Sən nə tərdi, Tarif Əziyyət? Deməli, Abbas quşanıb bu Nataşıya. Mən də indi onları ayırmaqdan ötəri, məhəbbətlə Nataşanı evləndirirəm. Dayan, ək, dayan. Məhəbbətlə mənim bacım Sevda kağız üzərində, sənət üzərində boşanmıyıblar. Başa düşsən. Talih, bacımın xoşbaxtçılığı üçün eləyirəm də. Boşa düşməm, sən bacım xoşbaxtçılığı üçün, mənim bacım bədbəxt olmalıdır. Hə, onlarsa boşanıblar. Hə, boşanmıyıblar. Onlar bir-birlərindən biraz ayrılıblar, uzaqlaşıblar. Ki darıxsınlar, sonra sərt yaxınlaşacaqlar. Lop, lop! Bizim ailə, yəni, dərinə gələn bir şeydir bu. Tale, mən öz problemimi həll elədim. Sən də öz problemini həll elə. Bir də məni narahat eləmə. Hə, nə olar? Sən ol qismət, mən də mən. İndi gör, mən nə eləyirəm? Mən nə eləyirəm ki, nə? Oğlum, ha, oğlum, bura gəl, sən bugün mənim çox yordun. Hansı var, sənin həyatda qırmızı ışığı yanıb. Abbas, Abbas. Nədən başını yelləyə-yelləyə gəlirsən? Məhəbbət eşqə düşüb. Va? Sağ ol, ha! Kimdir, nəçidir, kimin kimidir? Bir dənə ölümünə sarışın qızdır. Sən də mənim kimi sarışın xəstəsisən. Kimdir o? Bir sarışın qızı demirəm mən. Bəsə atına şeyim yoxdur. Dedim, mən gələm, sən düzqoş eləyəsən, qardaşın ondan mehriman eləyəsən də. Yaxınlaşdıran söz, söhbət, belə də həyən. Nə bir düzək qoşaqda, əlimizdə deyil. Əlimizdədir. Əlimizdə elə ancaq sən eləyəsən. Bu, kimdir o? Drəst. Drəst. Kimdir onun padrukası var? Budur, bana Nataşa. Kim? Nataşa! Ceyran xala, sizsiz? Az həmənəm, az! Dondum, ey.
yekə görsənir, amma həyatda arıq sizi. Yaşar, mən də burnum ox olub girib bunların gözünə. Hanı anam? Ay mama! Ceyran xala gəlimi, sən demişdin ki, Ceyran gələndə onun abrın ətəyinə bükəcəm. Digə bük də abrın ətəyinə. Ceyran, bu nədir balam? Eşitmişəm. Məhəbbətlə o Nataşadı, Mataşadı nədir, onun arasını düzəldirsən. Maklersən. Bağışla bəsdi, bağışla. Sənin işinə qarışdım. Bu işlərlə sən məşğulsan, axı yaxşıca ailələri dağıdırsan. Az mən yazıq, Ceyranın adı çıxıb. Nataşa ilə məhəbbəti evləndirmək istəyən, ay bədbəx, mən deyiləm, qismətdir. Qismətdir? Hə, qismətdir. Bu qismətin dalıncan bir yekə dəsmal çəkib şəxs edim, vəxs edim, belə onu belə... Ötürüm ağlayım, itirim ağlayım. Heç eyb yoxdur. Sən yaxşı dedin başa. Gedib o qismətin başına bir oynatçım ki, dədəsini toyadırmış. Az dəli sən. Anam da özün hörmətdən salar, elə bir insanların əyağına gidər. Sən də məhçü talihdən boşatdır. Rədd elə onu atası evinə. Qoy belə onlar ağlaya-ağlaya, yalvara-yalvara gəlib düşsünə sənin əyağına. Hə, düz deyirsən, özümü hörmətdən salaram. Nə olar, mən o məhtişi talihdən boşandırmasam ha, şıx əlinin gəlini döyləm. Məhəbbəti çöndərmə də, məhəbbətin beyni çönəcək bir dəqiqə. Məhəbbət bir dəqiqə açarı salacaq, qulağına xod deyəcək, əlini çək, əlimdən xata çıxacaq bir dəqiqə. Sən bilirsən Nataşa kimdir, sən bilirsən Nataşa kimdir. Bilmirəm, tanış olacaq da, biləcəyik kimdir. Nə vura bilirəm, nədir məhəbbət, səni vuram yıxdı, görməyəm məhəbbət, vuralam səni. Haydi, əlini aşağı sal, görüm hə. Hə, köç bu dünyadan hə, məhəbbət. Buna bax, əli çöncəli sağa zapret qoyurum, nə bax, hə? Hə, çibraşqa, boğaram sənə, çibraşqa! Hə, nə oldu bən? Nəsə şüldü obyektə? Nə oldu bən, məhəbbət? Hə, məndən nə soruşsan? Mən səncə Sporovişni büroyam, məlumat bürosuyam. 109-dan soruş da, povurundan. Povur nə də, mə deyirsən? Povur nə? Nə sənin povur zarifatın var? Ə, saç dur, ə. Nə oldu? Həç nə görmürsən, Nataşa ilə burada qaynayıb qarışırıq həmşək kimi. Düşürüm ətbəqəzada, gəlib Nataşanın dalınca bura, ondan xoşum gəlir. Nataşa sataşır. Bana da təsir edir, də baxmadı, indi sözün azdan çoxdan nəsə bilirsən mənim barəndir. Məhəbbət buranın daimi müştərisidir. Məhəbbətə burada hər şey olar. Onu mən deyirəm. Başa düşdü nə, Teburraşqa? Mən Ceyranla oturdum belə əməlli başlı, xoşluğuna söhbət elədim. Dedi, bilirsən nə var, bəsdir var. Bu işlərin orqanizatoru qismətdir. Siz deyir, Ceyran. Mən də maraqlandım. Qismət dedi ki, orqanizator mənə, məhəbbətlə Nataşanı mən evləndirirəm. Nə olar? Başına dönüm. Heç nə olmaz. Qoy qismət sənin bacını boşaltdırsın. Sən də onun bayısı mətşi vur qoltuğa, səhərdən axşama qədər. O dükkan sənin, bu dükkan mənim. O teatr sənin, bu konsert mənim. Apar, apar cibindəki pulları da belə mətşə mütşə xəclə, əli boş qayıb. Ayən, apar gəzdir deyirsən, mənim vaxtım var, sabah aparıb gəzdirərəm mətşi. Mən nə deyirəm, başına dönür, deyirəm, yəni sən mətşdən bərk yapış, qoy bacın sevdada. Subay salıq ortalıqda fırlarsın. Niyə başa düşmürsən? Qismət sənin bacını boşaltdırır. Sən də o mətişdi, mütişdi. Qismətin başsın, boşa geçsin. Aynen, sən elə deyirsən, elə bil, nədir? Sevdiyə bax, mətişi mən boşaya bilmərəm. Boy, niyə? Oxşamadın, oxşamadın, baba, şıxəliyə.
bir kəlmə sözə, bir dənə bayısına bir söz deməyin üstündə 9 arvadı birdən boşadı. Yoxşamadın hə onu? Yox, öyle deyil. Yani, rast ki belədir. Ölmüşdü xan kişi. Ba. Mən də mətşi boşuyuram. Fərdim söhbət. Ay, əsən. Bəli, mən mətşi boşuyuram. Kişi. Məni boşuyursan, xan kişi. Bir de bağışlayın. Natasha, abslujik kliente. Aynı kadar. Sen de biraz aktif ol. Ama abad beş noktividi. Sen de mi sence? Yevo zabut mahabbet. Abslujik. Hoş gelmişsiniz. Hoş günler gelsinler. Eli güzgülü, xoncalı, lampalı. Что вы хотите? Ama abad ne isteyebilir? Məhbət ancaq deyə bilər ki, yunun olum didi məni, dezadarantın olum fıskırt məni, xalçan olum çırp məni, Nataşa. Nə çırpılasısan? Что вы хотите? Aha, sən nə istəyirsən, mən sənin üçün təşkil edeyim. Sən əlindən mən zəhər deyərəm. Nataşa, otur mən sənə bunu. Əyləş, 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 məhabbət dibə qulluq ziyalı. Ana mənin yana taş üçün doğubsan, ay ana! Xan kişi məni boşuyursan, bu oğlum sənin! Bu oğlum sənin! Bayan yavaş! Dur, o suyu iç. Nəfəsimi dərim təzədən boğacam səni. Məni boşuyursan sən. Ama mən səni boşuyaram mı? Mən səni hiç boşuyaram mı? Anam biraz məni trikalayıb. Anamın fikirlərdir, hiç mən səni boşuyaram. Elə davam var, göt o anam, o sən, o da Jacket. Git söhbəti gəl, ay Mətiş, bu nədir, bu nə həyatdır? Eks bacanaqlar. Reklamlardan sonra davam edir. Sağ ol, gətirdin. Hə, o bintdən spirt. Nə edirsiniz ki, binti spirt? Mətiş, boğazıma suya var. Xansvar, sən özün bilirsən ki, mən burada ən çox xətrini istədiyim işçi sənsən. Hə, tarım mən, görürəm. Sövü danışma. Bu dəqiqə, jaket nazardan tutursan boğayam, ha. Dəlsən kompresdir ürək, dəlsən kompresdir ürək. Hər ayın ortasında yarışan ki, maaşı ver, maaşı ver. Kredit ödəyəcəm, nə edəcəm, bəs də özün qalalı, hə? Sən maaşını verirəm ayın ortasından. Allah, 2 aylıq maaşını bəri başdan verirəm. Qoy cibinə, amma xans var. Sayma, ehtiyac yoxdur, oğul. Sabirə əziyyət verəcəm. Hə. Nə məsələdir ki? Bu, Nataşa var ya, qismətin ofisiyantı. Hə, o şey sabirəcəm. Onu kaçırdı. Talim Əlim. Yox, ey, sənlə danışdın. Yox, yox, yox. Mən bir dəfə də Ukraynalı qızı kaçırmışdım. Anam onu qəbul eləmədi. Qayıtdı, dedi ki, mənə lazım da öyle evimdə belin akolkalı, ağızı sigaretli gəlin. Ona görə xayiş edirəm, Nataşanı mənə olacaq. Hə, sən onu özünə qaçırmırsan. Ey, mənə qaçırdırsan, qazı var. Ay, Talim Əlim, sən evli deyilsən. Nə olsun, mən çox çılgıram. Çox şuluqam, beləyəm. Get qaçıb Nataşanı. Talim Əlim, Mətiş bacı bilir. Ümumiyyətlə, Xansuar, bizim evdə bir qanun var. O qanunun adı Talihdir. Talih bir şeyə ok dedisə, Mətiş ona no deyə bilməz. Jaketlə boğaram o adam. Ne düşdü? Get Nataşanı qaçırdı. Əlim, əlim.
Sen Nataşan kaçırdı, onunla sen evlendirmesen benimle pis adam yoktu. Zərnişanın keçmişinə yaxşı belədəm. Bax, Zərnişan. Yox, biraz, aynı şan. Bax, Zərnişana bax, bax. Zərnişan mənə gəlib xoq eləyəcək, qorxdum. Bax. Bura bax, ey bəsdi. Sən məni talihdən ayırırsan. Hə. Səni talihdən elə ayıraram. Onun üzünü bayramdan bayrama ancaq Skype-da görərsən. Bax. Hə. Yaman belə. Qazı gəlmisən, ey gəlin. Biraz o qazın xodundan al, ha. Kini səni boğar. Bura bax, ey. Fikrin əvvəlki gəlininə gedib, ha. Nə hava çalırdın, ona da oynayırdı. Sən nə hava çalırsan çal, mən elə öz havamı oynayacağım. Bildin? Nazım da dedi, gör ne diyor. Öz aramızda kalsın. Hemen bu Natasha'nın git gelin var axı da. Olmaz, olmaz. Sen bilersen öyle şeyleri. Yok, bildim. Şimdi bildim. He, asla. He, bu muhabbet de gelip ki Natasha'yla evlensin. Bizim de. He, bundan hanım onun gülüşün öz adına var. Sıskanı gör ne diyor. İşte hemen. Halbuki benim de Natasha'yla alışverişim vardı. Boş üstü beni. Zamansan, bilersen. Hal olsun sağ ol. Narahat olma. Hemen şu değilim, özlenmiş işte. Ay, halal olsun, özlenmiş işte. Söbürdü, aydın da. Sen bu yezlerini götür apar, hem senin meselen hal olmuşsun. Hem de benim meselen. Şimdi yoluna koyarım. Bir de sen yoluna koyarım. İşte. Hadi. Ama sana ant veririm. Ant veririm, elle kısmet bilmesin. Ay, narahat olma da biz çelmeden söhbet edelim. Yapma, sen öyle değilsen ki. Narahat olma. Da ant verdim bana. Kısmet! Ne dersen kadar ne? Sağ ol, sağ ol. Ha, kismet xeyirdi mi o? Kapısını o bir növer döyre, o Nataşanın. Xeyirdi mi onu məhəbbətlə evləndirmək istəyirsiniz? Nataşanın kapısını kimdir? Abbas! Ne belə bak? Abbas, bu nə söhbətdir? Ne söhbətdir? Mən nə vaxt güdürəm, mən nə vaxt güdürəm, Talih? Aylalı adamım, bu nə də mən təmiz adımı ləkəliyirsən? Həyatsız. Bir adam var çağırdı. Sağ, sağ, bas. Sen önce durma. Xalçanı Talih göndərir. Yox, həlbət, iş bacı. Qız qaçırdı o şam. Aa, xoşbaxt olasın, xansı var. Kimdir, nəçidir belə? Ay, məçib bacı, özüm üçün qaçırdımamışam ki. Kim üçün qaçırdımsan? Şulluq üçün. Çılğın üçün. Şulluq kimdir, çılğın kimdir? Oh. Abbas, gəl bura, yorma mən. Sən demisən ki, Nataşanı sevirəm. Demişəm. Demişəm ki, Nataşanı sevirəm, demişəm. Ay, sağ ol.
Amma sən soruş, niyə demişəm, soruş! Soruşumdu, hə? Niyə? Hay, sağ ol. Bax, mən də bunu istəyirdim, bu desin, niyə? Hay, sağ ol. Hə, hə, söv, söv, söv. Söv, var, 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 ondan başqa bir şey gəlmir. Hay, söv, söv. Qaqa, sən Nataşanın məhəbbəti evləndirsən, avtomatik talih, sənin bacın boşanmalıdır mı talih? Şeydən, məhbətdən. Boşanmalıdır mı? Mən yandıram qutda. Ay, sağ ol. Talihin bacısı boşanandan sonra talih də bu söhbəti özünə sıxışdırmayıb sənin bacını boşayacaq mı? Boşayacaq mı? Sənə sual verirəm. Mən nə şey edirəm? Sən yalla ilə... Boşamazsın, sən? Yox. Sən bu bacını boşayır. Ha, sən çıxarın nəvəsini, sən çıxarın baxma nədə olma. Bu. Ha, ha, düzver. Abbas sözlü haqq var. Boşayasan, Aysa, bax, iki ailənin xoşbəxtliyi üçün, iki adamın boşanmaması üçün mən öz təmiz adımı ləkəliyirəm. İnaldırdım sizi. Alo. Hə, Mətiş. Haca? Hə, mən çılığıram. Çox şuluğam. Haycan? Tanal üstündən tutam. Haycan? Sən məni boşuyursun, talih səni, talih səni öldürəm, deyəmə. Ay, bıraqdım, bıraqdım, bəzdim əmən. Vay. Ay, yox, siz hara gəlib çıxırsınız? Biraz soyuqlamışam, jaketi dəb kimi boğazıma bağlamışam. Beş də. Hə, yaxşı. Bura bax, bu məsələni bir dəfəni həll eləmək lazımdır. Sağ olsun, Xansu var, Nataşanı qaçırdıq. Da bizə əziyyət verməyib, elçili yanırı bəli. İndi rast ki, ta qız buradadır, qaçırdıqdır, məhabbət. Xoşbəxt ol. Nataşanı da götür get. Bir dəqiqədən görüm, dünya məhbəti, yüz qız yüz yerdən istəyir, kişi. Bu dəqiqə mən çölə çıxaram, məhbəti sekund qaçırdarlar. Nədən məhbət Xansuvarın qaçdığı qıza qalıb, alamıram mən o qızı. Xansuvar qaçırdıb, Xansuvar da alsın. Bir dəqiqə. Xoşbəxt ol, Xansuvar, xoşbəxt ol, oğul. Bir dəqiqə, bir dəqiqə, mən başa düşmədim, mən Nataşanı özümə görə qaçırmamışam. Talih müəllim xaric eləyib, mən də Talih müəllim üçün qaçırmışam ona. Vay, nə adam? Vay, Xansuvar, bu nə tarışıqdır? Mənim evimdə maaşı da ayın əvvəlindən diriyib, ayın ortası alan adamsan. Ömrüm, Mətiş, Mətiş. Ay, evdə nə tarışıqdır, danışırsan, Mətiş işləri evdə. Ay, Xansuvar, hələ ant vermişəm, belə şeylər üzrəmizdə qalsın. Ay, oğul, oğul da nə? Kismət, mən başa düşmədim. Talih müəllim. Niyə məni sənə görə şillə vurmalıdır? Ha, qısmət! Hə, cəmadın evinə dava salmayın, məhəbbət burada gəlir. Hə, bir dəqiqə dayan, ey məhəbbət! Sən niyə özünü naza qoysan, sadə evin Nataşanı al, al da, hə? Çıxın, çıxın gedin qadınım. Hə, ara gedin, hə, kişi, ara gedin, hə, ara gedin, hə, sən... Xansuvara deməsəydin ki, qızı qaçır, məhəbbət özünə taşanı qaçırdı, onunla xoşbəxt olacaqdı, baca küçdü. Nə qışqırsan, ha? Bəlkə mənə bir şirlədə vurasan, ha? Vurdan mı? Abbas! Abbas! Hayca! Nataşanı qaçırdısan, ha? Ha, qaçırdım lan, sizdən polizə şikayət edirdi. Deyirəm ki, lazım deyil, özümüzünkü damısı. İndi aparıram evlərinə, sakitləşdirinlə. Ha, yoxsa aparıram, qış şikayət edin, qış şikayət edin, yaxşı. Lazım deyil, yaxşı, get. Tisadis maşına, ki, qismət, ola bilsin, mən gecə gil sakitləşdirdim. Qışdın, gələnmədim, bacını başa sal. Demən sakitləşdirin. Abbas! Nataşa! Aşkım!
dur ben bir şey dur. Aşkım orada bir. Ayşe. Ben apar de... apar deyirsen benim vaktim var. Sabah apararım. Dayım. Ay yok, hadi siz hadi gidin. Ne gülür ey. Ha yok ya. Sen arından ben zar diyeceğim. Zar. Ebola. Bu sana çimdi. Ne çimdi? Çimin kimi de? Ne de çimdi? Çimin kimiydi ki? Bir tane ölümüne sarışın kızdı. Sen de benim gibi sarışın hastasısın. Ay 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 ay. Hey, hey! Neden? Çiğ, Natasha. Oğlum, onu bekliyorsun, ana! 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 Elimden hata çıkacak bu defa. Haa, sen bilirsen Natasha kimdi? Sen bilirsen Natasha kimdi? Sen de benim gibi sarışın hastasısın.